qanunsuz erməni silahlı dəstələrinin mövqelərdən çıxarılmasına start verilib. Oxu24.com xəbər verir ki, Ağdərə istiqamətində erməni tərəfinin postları boşaldılır, Rusiya sülh məramları tərəfindən partladılır, Azərbaycan tərəfindən isə buldozerlərlə həmin partladılmış məntəqələr doldurulur. Məlumatda bildirilir ki, erməni tərəfinin postlarının 1/9 boşaldılıb. Mövqelərdə isə Rusiya sülh məramlı qüvvələri yerləşir. Prosesin davam edəcəyi Ağdərə-Ağdam istiqamətindən sonra Xocavənd istiqamətində postlar boşaldılıb, partladılıb, yerləri dolduruluacaq. Beləcə bu proses mərhələli şəkildə sona qədər davam edəcək.